1918-ci il mayın 28-i hər bir Azərbaycan vətəndaşının milli qurur hissi duyduğu gündür. Bu gündə əsrlərlə azadlıq və müstəqillik arzusu ilə yaşayan Azərbaycan xalqı Çar Rusiyasının bir əsrdən artıq davam edən müstəmləkə əsarətindən azad oldu. Şərqin ilk demokratik respublikasının təməlini qoydu. Mayın 28-də müstəqilliyini elan edən Azərbaycan Xalq Cümhuriyyəti dilindən, dinindən, cinsindən, etnik və sosial mənşəyindən asılı olmayaraq ölkə ərazisində yaşayan bütün insanlara bərabər hüquq verdi. Azərbaycan Xalq Cümhuriyyəti çağdaş tariximizə 350 dəfə ilk dəfə ifadəsini yazmışdı. Bu sıraya Azərbaycan dininin dövlət dili elan edilməsi, ordu quruculuğu, atributlar, parlamentin açılması, şərqdə gender məsələsinin demokratik həlli, vətəndaşlıq hüququ, milli universitetin açılması və digər tədbirlər daxil idi. Şərqə demokratiyanın ilk işığını gətirən bu dövlət, de facto və de jure olaraq iri dövlətlər tərəfindən tanınaraq beynəlxalq hüququn subyektinə çevrilmişdi. Azərbaycan Xalq Cümhuriyyəti demokratik ənənələrə söykənərək ölkədə dini-etnik tənzimləmə siyasətini aparmış, vicdan azadlığının qorunmasına xüsusi önəm vermiş, azsaylı xalqların nümayəndələrinə 1918-ci ilin dekabrın 7-sində açılan parlamentdə yer almalarına şərait yaratmışdı. Tarixə müxtəlif mədəni təbəqələrə malik olan ölkədə dövlət-vətəndaş münasibətlərinin sivil modelini yaratmışdı. Etnik və dini mənsubiyyətindən asılı olmayaraq bütün vətəndaşlara bərabər hüquqlar verilməsi, bir çox Avropa ölkələrindən daha əvvəl qadınların seçki hüququnun tanınması Xalq Cümhuriyyəti hökumətinin yürütdüyü siyasətin mahiyyətinin əyani göstəricisidir. Cümhuriyyətin bütün müsəlman şərqində ilk dəfə məhz Azərbaycan xalqı tərəfindən yaradılması artıq dünya miqyaslı hadisə sayıla bilər. Bu tarixi hadisənin hər il ümumxalq bayramı səviyyəsində keçirilməsinin tarixi əhəmiyyəti şəksizdir. Azərbaycan Xalq Cümhuriyyəti sadəcə deklarativ məzmunda bəyan edilmiş dövlət olmamışdır. İstiqlal bəyannaməsində əksini tapmış prinsiplərə, dəyərlərə bütün fəaliyyəti boyu əməl etməyə, sadiq qalmağa səy göstərmişdir. Bütün dövlətçilik atributlarına malik, parlamenti, hökuməti, ordusu olan suveren bir dövlətə çevrilə bilmişdir. Müstəqilliyi böyük dövlətlər tərəfindən tanınmış Azərbaycan Xalq Cümhuriyyətinin beynəlxalq münasibətlər sistemində iştirakı Sovet Rusiyasının birbaşa hərbi müdaxiləsi ilə sona çatdı. Milli dövlət süqut etsə də, milli dövlətçilik duyğuları qəlblərdən silinmədi. Milli yaddaş məhv olmadı. Bu möhtəşəm tarixlə bağlı tarixi və siyasi şərhçilərin də vurguladıqları kimi, əgər 1918-ci ildə Xalq Cümhuriyyəti qurulmasaydı, sonrakı mərhələdə SSR təşkil olunarkən Azərbaycan bəlkə də bu ittifaqın tərkibində müttəfiq respublikalardan biri kimi yox, muxtar vilayət kimi daxil olardı. 20-ci yüzilliyin sonlarında Azərbaycan dövləti yenidən istiqlala qovuşdu. Cümhuriyyətin ənələrinə sadiqliyini bəyan etdi. Azərbaycan bugün dünyanın siyasi və iqtisadi dairələrində diqqət mərkəzinə çevrildi. Müstəqil Azərbaycan 1918-1920-ci illərdə mövcud olmuş Xalq Cümhuriyyətinin layiqli varisidir. Ulu Öndər Heydər Əliyev bugünkü Azərbaycan Respublikasını Xalq Cümhuriyyətinin varisi hesab edərək demişdir. Bu dövlət, bu quruluş 1918-ci ildə yaradılmış Xalq Cümhuriyyətinin varisidir. Bu dövlət onun varisidir. Bu xalq onun varisidir. Yaqut Aslanova, Şəmsiyyə Əliqızı, İki Sahil TV.